Azərbaycanda COVID-19-la mübarizə tədbirləri çərçivəsində təbibin tabeliyində olan modul tipli xəstəxanaların fəaliyyət istiqaməti aktiv xəstə sayının artması və ya azalmasına görə tənzimlənir. Pandemiya dönəmində 46 pandemiya tibb müəssisəsi fəaliyyət göstərirdisə, hazırda təbibin tabeliyində sadəcə Məhəmmətli modul tipli xəstəxana fəaliyyətdədir. Yoluxanların sayında kəskin azalma müşahidə olunduğu üçün bütün növ resursların optimallaşdırılması və səmərəli tətbiqi məqsədilə bəzi pandemiya müəssisəsi o cümlədən modul tipli xəstəxanaların fəaliyyəti dayandırılıb. Qeyd edim ki, bölgələrdə və Bakıda COVID-19-la mübarizəyə cəlb edilmiş xəstəxanalarda ənənəvi xidmət artıq uzun müddətdir ki, bərpa edilib. Həmin müəssisələrdə təcili təxirə salınmaz tibbi yardım şöbələri yaradılıb, triyaj sistemi qurulub və digər şöbələr xəstə qəbuluna tam hazır vəziyyətə gətirilib. Bu yaxınlarda Saray, Bakı və Sumqayıt şəhərlərində Abşeron və Xızı rayonlarında yaşayan əhaliyə vərəm əleyhinə göstərilən yardımın yaxşılaşdırılması məqsədi ilə dərmanlara həssas vərəmli xəstələrə stasionar yardım üçün 200 çarpayı fondu olan Saray modul tipli vərəm əleyhi xəstəxana yaradılıb ki, bu xəstəxanada fəaliyyəti dayandırılmış Saray modul tipli xəstəxana kompleksinin bazası əsasında formalaşdırılıb. Qeyd edək ki, zərurət yarandığı halda modul tipli xəstəxanaların fəaliyyəti optimallaşdırılır.